오버. 자, 네. 아, 너무 좋았어. 오. Thank you.
后发现的就是然后你再看知道了我喝了喝酒Bəzi bəhanələrlə məndən qaçıb gedirlər. Məsələn, xala baxdırmağa. Əmrə, stop. Sizi deyib gəlmişəm. Ey mənim müsəlman qardaşlarım, o kəsləri deyib gəlmişəm ki, mənim söhbətimi xoşlamayıb, bəzi bəhanələrlə məndən qaçıb gedirlər. Məsələn, fala baxdırmağa, it boğuşdurmağa, dərviş nağılına qulaq asmağa, hamamda yatmağa və qeyri bu növ vacib əməllərə. Çünki Hükəmalar buyurublar, sözünü o kəslərə de ki, sənə qulaq vermirlər. Məni gələk bağışlayasınız, ey mənim türk qardaşlarım, ki, mən sizinlə türkün açıq ana dili ilə danışıram. Mən onu bilirəm ki, türk dili danışmaq eyibdir və şəxsin elminin azlığına dəlalət edir. Amma hərdən bir Keçmiş günləri yad eləmək lazımdır. Salınız yanınıza o günləri ki, ananız sizi beşiyində yırğalaya-yırğalaya sizə türk dilində layla deyirdi. Siz isə qulaq ağrısı səbəbinə sakit olmurdunuz. Axı biçərə ananız sizə deyirdi, bala ağlama, xortdan gələr, səni aparar. Və siz dəxi canınızın qorxusundan səsinizi kəsib, ağlamaqdan sakit olurdunuz. Ey dilisi ilə Rusca, ölüsü ilə ərəbcə danışan xalqım, dünya və aləm dəyişildi. Mənalar özgə təbir əxs elədi. Yəni, bizim dildə söyləsək, o şeylər ki, əsl mənalarını itirmişdi, qayıdıb əslini tapdı. Amma buna hamı qayıl oldu ki, vətən, dil, millət. Dəxi bu dairələrdən kənar, bəni növ bəşər yolu yoxdur. Ax, unudulmuş vətən, ax, yazıq vətən. Gözümü ömrümdə bircə dəfə açan kimi dünyanı qaranlıq görmüşəm. Dünyalar titrədi, aləmlər mayallaq açdı, fələklər bir-birinə qarışdı. Millətlər yuxudan oyanıb gözlərini açdılar və fərakəndə düşmüş qardaşlarını tapıb
dağılmış evlerini bina etmeye yüz koydular. Bəs sən hardasan ay bir çare vətən? Ey benim müsəlman kardeşlerim, zamanı ki benden bir gülmeli söz eşidib, ağzınızı göğe açıp ve gözlerinizi yumup o kadar ha-ha edip güldünüz ki, az kaldı bağırsaklarınız yırtılsın ve dəsmal əvəzinə ətəklərinizle üz gözünüzü silib lənət şeytana dediniz. Elə güman et, eləməyin ki Molla Nəsrəddinə gülürsünüz. Ey mənim müsəlman kardeşlerim, əgər bilmək istəsəz kimin üstünə gülürsünüz, o vaxt qoyunuz aynanı qabağınıza və diqqətlə baxın cəmalınıza. İnanmırsınız, onda tamaşa edin. Olacak.
söyler bilir. Ana dili yazlanır bizim iş dersliğimiz. İç mahrumuz laylanır. Anamıza sürüyle yine içirir ruhumuza bu dille güle güle. Peymanımızdır. Bu dil tanışmış bizi. Bu dil tanıtmış bizi. Bu dünyada her şeyi. Bu dille ecdadımızın bize miras verdiği. Kıymetli hazinedir. Kıymetli hazinedir, onu gözlerimiz tek koruyup nesillere biz hediye veririz. Ana dilim sendedir, halkın elmi hikmeti. Sen destin açmış üreşlere üreşlere yol açan Füzulünün sənəti ey dilin qüdrətinle dünyalara yol açmış sen de mənim xalqıma yan qəhrəmanlıqla sen de benim yer halkımın kahramanlığına dolu tarihi var ablanım. Sen de neşe minillik benim medeniyetim şan şöhretim saklanır. Benim adım sansa ay benim yeğim adım sansa namusum vicdanım sana yaman aman yar ay aman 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 yar aman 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 ne yarim can. Assalamu alaikum. Ya ehlel kubur. Allahumma salli ala Muhammad.
Sen öz övrətinin dirilməyini istəmirsən? Yox. Yox, məsələ ondadır ki, o övrətin kiçik bacısı mənim nişanımdır. Xətəkar, xətəkar. Hacı, belə məkum var imi. Mənə adış gələn odur ki, əgər Hacı Həsən ağa özü düz adamdırsa, niyə görə qardaşı Hacı Rızanın adını yazdırmır? Allah əkbər, Allah əkbər. Onun sənə heç daxili yoxdur. Hacı Rıza ağa mənim doğma qardaşımdır. Hə, özüm bilərəm. Yazdıraram, ya da ki, yazdırmaram. İndi de görüm, bu halını eşitsin ki, neyi? Sen özlətin saranı dinləyini. Niyə razı görürsən, hə? Nə olur, hə? Niyə razı görürsən, hə? Rıbasa lazım deyil. Yaşı. Mənə qəti cavab lazım deyil. Yaşı, Hazırıza ağa düz 5 il bundan qabaq rəhmətə gidiyor. Allah rəhmət eləsin, keşir. İndi deyirəm, onun sümürləri də sürmüş olar, hə? Sürmüş olar, sürər indi, ama deyək, nətər olacaq ki, o dünyada diriləcək, bu dünyaya gəlib yenidən adam olacaq. Keşi, nə çürüyü? Kimdir o çürülər? Allah salanın qudrətinə inan. İnanır. Şəkkiləmir. Şəkkiləmir. Hazır Həsən ağa o qədər qardaşını, paxıllığını elə edir ki, axırda yazdıq çərriyi böldü. Yalandan. İndi də təəccüblənir ki, biz müsəlmanlara niyə görə gözləyir? Yaxşı, yaxşı, Mirbağır ağa, yaxşı, çox mübahisə lazım deyil. Gədim fikirləşin. Qəti qərara gəlin. Gədim. Xub ki, xub. Yaxşı, yaxşı, yaxşı. Gəlin, bana gəlin. Şəbli, növbə sənindir. Atam ağam sənə fəda olsun, yaxşı. Allah Teala mənə ömrümdə iki evlat edir. Bak, bak. Birinin adı Cəlil idi, birinin adı Xəlil. Amma Allah dalı onları bahtsız əlimdən alır. Ya Allah sana sabret ağırlasın. Çok sabret. Yaşık, bu Cəlilin toy tədarüşünü hazırlaşırdım ki, bu Xəlil heyvan uşaq burasından bir fırt çıxar. Nə qədər mollalar gəlsin. Qələm çaldırdım, bualar yazdım, bak, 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 çıxırdım buralarına. Ocaqlara aparım. Pirlər gəzir, hətta ən axırda mən onu həkmə apardım. Xeyr olmadı, sən demə bu tifilin vaxtı tamam idi. Kəmrək, bir oğlum Cəlil, bir oğlum Xəlil. Bunları yazdırdın və başqaları. Sənə fəda oğlum yaşı. Həkim məsələsində tələsmirsən. Bəl, sənə fəda oğlum yaşı. Bu Cəlil ilə Xəlil o qədər bir-birlərini istəyirdilər ki. Nə? Bilirsən? Valla nə deyimi? Ona görə də çox. Bir-birdən ayrılırlar. Atandan, anandan, başqa qohum ağrəbəndən ölən yoxdur. Düzdür də, atandan, anandan, başqa qohum ağrəbəndən yoxdur ya. Sənə fəda oğlum yaxşı. Cəlil ilə Xəlildən başqa heç kimsə yox. Nə? Yüzün yox. Yüzün yox. Gələk mənə bağışlayasın, yaxşı. Bəs mənim bacım Hürdüsə, bəs övrətinin dirilməyini niyə istəmirsən? Yetimlərin anasının adı niyə yazılmır? Bacım deyil. Övrət mənim. İstəyərəm yazdıraram. İstəyərəm yazdıraram. Sənə fədə olun, yaşayın. Sənə niyə? Mənim doğma bacımdır. Adı da Hürdüsə. Şəhəmə babayım. Ya bacım. Şəhəmə babayım. Bacısın indi çox istəyir. Sənə fəda olub, yaşı. Sadırıram kişi. Özüm mənim bacımı dirib. Qoy gəlib öz dili ilə desin ki, bu Hacı Baxşəli onun başına nə müsibətlər gətirir. Yazı qarba günün 25 saatini işləyirdi. Bu Hacı Baxşəli də çay kanalardan qəlyan çəkib nərdə tırdı. Mən başa düşə bilmərəm, sən necə gəlir? İstəyirsən ki, bacım dirilsin, gəlsin, yenidən eşşək kimi işləsin. Hə? Yenə, mən qalmışım. Yəni, mənim sənin bacım adın yazdım. Yazsa sən də ölənlərin bir-birə adın yazdır. Mən yazdırım sən də bax. Sən yazdır, mən də bax. Mən yazdırım sən də bax. Sən yazdır, mən də bax. Bax, atam Məşədi Mustafa. Atam Məşədi Mustafa. Çox edin, çox edin. Yox, oğlum Zeynal. Oğlum Zeynal. Çox edin, çox edin. Qızım Püstə. Qızım Püstə.
ədəb çox, ədəb çox. Məsələm. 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 Bəs anana bunu yazdırmışsan? Qorxursan ki, arvad dillər gələr. Gedərsəndən hükumətdən şikayət edər. Səni basalar qodumluğa. Hə? Sənə vəda oğlum yaşır. Və anasını döyədir. Meydi də ortalıqda qalmışdı. Maşdırmışsan kəbrək. Bax. Qonşular götürdü onu meyidi. Sənə fədam olsam, soğsa da bilərsən. Allah qonşularla. Sənə fədam olum, yaşı. Mənim anam qocalıb bax əldən düşmüşdü. Yazıq arvad heç yaşamaq istəmiş. Qocaların aqibətini də hamınız bilirsiniz də. Onları heç həkimlər də müalicə eləmək istəmir. Yaxşı, madam ki belədir, yaz. Amma mənə bir sual maraqlıdır, yaşı. Görəsən, mənim anam dirildəndən sonra onun təvəllüdü necə hesablanacaq? Doğulduğu gündən, öldüyü gündən, yoxsa dirildiyi gündən, yaşı. Şəbliy, çox mübahisə eləmək lazım deyil. Bəli. Yazdırırsan yazdır, yazdırmırsan get. Mənə qəti cavab lazımdır. Kişi düz deyil də, Kəvləb Əli, yazdırırsan yazdır, yazdırmırsan... Aydın, Kəvləb Əli. Yaxşı, onda gedək biz fikirləşək. Gidin düşün. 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 Gidin Mənim sizdən bir vizam var ki, onu dirildən də elə dirildin ki, yenidən deftatlığa gəlsin. Deftatlığı əlindən çıxmasa. Hey, biz siyasətə qarışmarıq, biz din adamıyıq. Ama çalışarıq bəy. Yox. Heydər bəy. Bəli. Yəsən sənin də sözün var idi Heydər bəy. Konecni var. Der. O biri dediği şey. İşin olmasın. He, insanların libasıdır o. Ben de inir efendim. Svetoy Şeyh, gospodin upravlayışın. Ben öz ölülerimin siyasını yazılı surette Meşedi Ahmet'e təqdim edilmişim. Üzdür, piridavat edeyim. Meli, piridavat edilmişim. Ancak ölülerimin içinde benim Əm oğlumun da o siyahıda adı var. Necə deyərlər, o biraz başın siyasətə, politikaya, necə deyərlər, sadığına görə ona 15 il iş kəsdilər. O 5 ilini atsidiyə kəneşna, takmuji. Axı onun ili qalıb onun. Qorxuram, onu diriltsək, onu yerə aparıb basacaqları qazamata, iki fikir arasında qalmışam. Dirildək, ya diriltməyək. Dərbək, bəli, sən öz əm oğlunu yenidən qazamata saldırmaq istəyirsən. Bravo, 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 şeyh. Paçır qoydu ya o, tam. Onun adını zəhmət olmasa, o siyahdan pozul. Ədəm müsəlmanca danış. Məqul etdi. Silin. Pajalısta, pajalısta. Şəhəmə. Qəni yaşıqca. Bax gör, əgər dəvəkkiliyən yoxdursa, dəvəkkiliyən yoxdursa, deyirəm ki, yaşıq. Cəmaati incitmək lazım deyil. Gəl insanlara möhlət verək, gedib biraz fikirləşsinlər. Bir də ki, siz burada, cəmaat burada, ölülər də ki, burada. Həyat, gecək, geçsinlər ya şey. Siz nə deyirsiniz, ay cəmaat? Gidin fikirləşin. Gidin fikirləşin. Altar rəqəsi. Cəmal. Libasımızı gəlir. O ağımlı olansın. Ən bunu götürür. Mənimdir, mənimdir. Mənimdir. Bu mənim.
Gəlin bu keçli İskəndərin nəsiyyətini qəbul edin, özlə. Necə rahatsa yatıbsızsa, elə də yatın. Allah sizi rəhmət eləsin. Ölülər. Ölülər. Unutmayın ki her karanlık gecenin bir gündüzü var.